Nəqliyyat vasitələrinin sahiblərinə fasiləsiz və daha keyfiyyətli xidmət göstərilməsi, eləcə də vətəndaş məmnunluğunun təmin edilməsi məqsədi ilə bugündən etibarən Baş Dövlət Yol Polisi İdarəsinin paytaxtın Sabuncu rayonu Zabrat qəsəbəsində və Lökbatan dairəsindən Yeni Yasamal yaşayış massivinə gedən yolun üzərində yerləşən texniki müayinə mərkəzlərində 24 saat fasiləsiz iş rejimi tətbiq ediləcək. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsi məlumat yayıb. Qeyd edilib ki, bununla da nəqliyyat vasitələrinin sahibləri və sürücüləri növbəlilik prinsipi əsasında fəaliyyət göstərəcək müayinə mərkəzlərinə günün istənilən vaxtı müraciət etmək imkanı qazanacaq. Eyni zamanda xidmətin fasiləsiz təşkili Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq komissiyası tərəfindən Bakı şəhərinə girişi və paytaxt ərazisində hərəkəti müəyyən olunmuş müddətlərdə məhdudlaşdırılmış yük avtomobillərinin sahiblərinə və sürücülərinə nəqliyyat vasitələrini texniki baxışa təqdim etmək imkanı yaradacaq.